Salam, hər vaxtınız xeyir olsun, gününüz xeyirli uğurlu açılsın inşallah qızlar. Necəsiz? İnşallah yaxşı olasız. Bugün yeni bir günə başlayırıq. Bugün həftənin cümə günüdür, cüməniz mübarək olsun. İnşallah gününüz xeyirli uğurlu keçər. Hər şey istədiyiniz kimi ürəyinizcə olar. Yuxudan durdum, oğlumu yola saldım məktəbə, qızım yatır hələ, bugünlərdə məktəbə bıraxmadım, dedim ki, qoy tam sağalsın, birinci gündən elə məktəbə gedər. Səhər duran kimi, dünən axşamdan süd, 2 litrlik süd var idi, bilməm yadınızda da yoxsa yox, yayda, bağda yoldaşım 4 litr süd almışdı, 2 litrini pişirmişdim, çürümüşdü. Qızlarımız sağ olsun, hamısı dedi ki, bəs soda tök, düzələcək, heç nə olmayacaq. İnanırsınız, haradasa 2 litrə yarım çay qaşığın, belə haradasa biraz da, yarım çay qaşığının biraz az soda əlavə elədim. Dedim ki, onu da qızıma da verəcəm, xeyirdir, yaxşıdır. Xəmiri də hazırladım, arada qarışdırıb onu da biraz da əlavə eləyəcəm. Sonra toyuğu çıxartdım, toyuq gətirmişdi, dünənlər kəsilmişdi deyə. Qoydum buzxanaya ki, biraz özünü tutsun, yəni buzdasın, ondan sonra kəsim. Çünki həm axşamdan səhərə kimi qalıb toyuq iylənəcəkdi, həm də kəsilmiş toyuğu sırazu biz pişirməyi xoşlamırıq da, belə sevirik ki, buzduqda tutsun özünü, sonra kəsək. Moykanın içərisindəki qabları görsün, stakanları uşaqların otağından gətirmişəm, indi onları yum. Və salam, başlayaq günümüzə. Başqa nələr gətirdi yoldaşım bağdan? Tomat demişdim, tomat gətirdi. Tomatım qutarmışdı, qalmışdım tomatsız. Və əncir mürəbbəsindən gətirdi. Burada da ki, boni qoymuşam. Balkona çıxanda əlimin altına həmişə qoyuram ki, balkona çıxıb eləyəndə əlimin altında olsun ki, başıma taxım. Baxın belə. Burada da ki, üzüm sirkəsini qoymuşdum. Onu da qoymuşam xalcinikin üstünə ki, əlimin altında burada mişatçılıq eləməsində. Onsuz da dəzgah gördüyünüz kimi çox elə də iri deyil, balacadır. Bu da mənim selfie çubuğumdur. Ayaqlarda görsünüz, ayaqları sınmışdı. Mən onu nə deyirlər, tapanca kleyinə yapışdırmışam. Baxın belə. Kim ki video çəkmək istəyir, bundan ala bilər, yapışdıra bilər və işlədə bilər. Bunu mən neçə almışdım, ay Allah. 13 mad almışdım deyəsən, yoxsa neçə almışdım, yadımda deyil. İnşallah qismət olsa, gələcəkdə o ştativlərdən alacam. İndi hələ istəmirəm. Götürmək hələ ki, bundan idarə olunuram. Belə. İndi neyinəyəcəm? Toyuğun buzunu açmalıyam. Açılsın. Paltalarım yoxdur yumağa. Gedib geri balkonu süpürüm. Çünki dünənə su gəlmişdi. Balkonu süpürüm. Sonra paltaları sərim. Dünənə yolmuşdu. Daha sonra istəyirəm çöl qapısını oranda süpürüm. Daha sonra oranda xlorlu su ilə silim. Həm də üstəlikdəki qapını da silməliyəm. Yəni, çöl qapısında bayırdım. Yəni, bloku demək istəyirəm. Bloku nəzərdə tuturam. Bu qaynanamın qapısını da silim. Hələ ki, işimiz bunlardır. Daha sonra yemək pişirməliyəm ki, oğlum gəlib yeməyini yesin, hazırlığa getsin. Heç bilməm nə pişirəcəm. Bəlkə də yenə qreçik elərdim toyuqla. Bu da balkonumun halı. Həm göydən tökülür, həm 2 gündür ki, buraları süpürə bilməmişəm. Bu hissəni süpürdüm, gedim pol siləni götürüm. Buraları silim, bu bacokları hamısını yığım bu hissəyə. Buralarda təmizlədim.
kollarını da sildim. Güllərin arxasını da təmizlədim, sildim. Prosto beləcə təkərlən alınmır. Güllərimi göstərmək istəyirəm. Görün nə gözəl açıblar. İndi yenə gəlim bu gülün biraz dibi biraz quruyub. Amma qalanlar yaxşıdır. O birisi gülləri də bura gətirdim. Görsünüz, bunları hamısını gərək qırmaq lazımdır. Bura gətirdim. İndi gülləri nə vaxt solar? Bunların yarpaqlarını da kəsməliyəm. Bu qızıl güllərin yarpaqlarını götürmüşəm. İndi baxarıq da. Alınmaz, heç nə olmaz. Yəni ki, siz köhnə bloqlarda görmüşsünüz bunu mən necə cücətmişdim. İndi bunları da hələ ki qoymuşam suya. İnşallah ki alınar. İnşallah ki kök atarlar. Və qoymuşam. Mənə gəl ki bunlar alınacaq, bunlar yox. Nəsə bu üç dənəsindən gözüm su içmir. Amma bunlar da ki yaxşıdırlar, vəziyyətləri pis deyil. Gətirim də bunun dibinə su verim mən. Qızlar, bayaqdan elə fikirləşirəm ki, nə pişirim, nə pişirim. Yoldaşım bu neçə dənə yemək atlarını sadaladım. Axırda aşda dayandıq. Yəni, bu dəfə aş eləyəcəm, amma döşəməli olmayacaq. Aş toyuq çığıtması ilə eləyəcəm. Burada yoldaşım almışdı. Keçən səfər qızlar da soruşmuşdu, hansı düyüdən istifadə eləyirəm. Yayda Nuşabən düyüsü almışdı. Çox gözəl düyüydü. Həddindən artıq çox bəyəndim. Belə qəşəng həm uzunuydu, həm yəni artımlıydı. Bu düyü xırda düyüdü. Baxın, görürsünüz. Bunun adını bilmirəm, amma yoldaşım dedi ki, bahalı düyüdəndir. Bundan öncəki də 2 dənə düyü almışdı. Bir bunu, bir də o birisi. Bir dənə də keçən dəfə axınca döşəməli plov eləmişdim. O düyündə adını yoldaşımdan soruşdum, o da bilmədi, mən də yazmadım, həm də sonunda yadımdan, nə deyim, yalan deyim, yadımdan çıxdı sizə deyim. İndi bu xırda düyülər, yəni döşəməli plov üçün yaxşı olmur da, bilirsiniz ki, toyuq aşın altında qalanda xəşir olur bu düyülər. O düyü üçün başqa düyülər yaxşıdır, iri düyülər olanda daha yaxşı olur. Burada da 2.5 kilo, hamısını istifadə edəcəm, qazmaq üçün də gedəcək deyənə hamısını burada tökün. Qızlar, mənim planlarım dəyişdi, mən əslində düyünü yub bloku təmizləməli idim. Amma indi yoldaşım dedi, bir uşağın məktəbində olsa şey var, Sabirabaddan gələn maşın var, yəni süt gətirir, qatıq gətirir, şor gətirir, indi ora gedirəm. Baxım görüm nələr var, görüm nə alıram oradan. Yaxşı produktları zədi varsa, götürüm, yoxdursa geri qayıdım, sonra evi qayıdan başda. Bloku zadı təmizləyib süpürərəm. Düyünü də qoymuşam suya, duzunu da əlavə elədim. İndi evə gedənə kimi düzələcək. Bir şeyə baxın. Qaydan başlı dən obaya girib baxaram.
Burada klorlu su əlavə elədim. İndi bir-bir hamısını silə-silə gedəcəm. Qızlar, gələn kimi attım özümü bloka, bloku tərtəmiz elədim, qaynamın qapısında pləkənlərini hər yerini təmizlədim, tərtəmiz oldu. Heç nə yox idi, o Sabirabaddan gələn artıq qutarmışdı, mən çox gec getdim. Şor götürdüm, bir də obaya girib süngər götürdüm, qubqalardan götürdüm. İndirimdədir 80 qəpiyə, 79 qəpiyə. Götürdüm, sonra kassada dedi 1 manat 19 qəpik. Bunu götürürəm. Südü də qaynadanda səhv qazan götürdüm, çox böyük qazan götürdüm. İndi aşın qazmağına hazırlığa. Ən sevdiyim qazmaqlardan biridir bu. İnanıram ki, hamı bilir bu qazmağı. Qatıqlı qazmaqdır. Düyülü qatıqlı. Yumurtanı qırılmaq bilmədi. 3 ədəd yumurta əlavə edirəm. Bunu yaxşıca qarışdırıram. Qarışdırdım. İçərisinə 1 stəkan qatığını əlavə edirəm. Bir az duzunu vurum. Duzdan vurum. Daha sonra un. Çox bayaqlara tökəndə çox getdi. 1 xörək qaşığı, gəlin 2 xörək qaşığı un əlavə edeyim. Bunu da qarışdırıram. Və sonda bunun içərisinə süzdüyüm düyüdən əlavə edəcəm. Gəlin nələ bunu. Gedim də əlimi yub gəlirəm. Sizin kofe ilə içmək olar? Kofe ilə? Yox, içə bilməyəcəksən sən. Bir damcı da sarı kökə ilə vurmaq istəyirəm ki, biraz sarımtılı zəng versin.
Məsələn, qatıq vurmamaq da olar. Yumurta ilə düyünü qarışdırsan, inanılmaz ləzzətli bir dənə qazmaq alınır. Mən uşaq vaxtı olanda bizim üst qonşularımız bizi qonaq çağırmışdılar. Özləri Lənkərandan idilər. Lənkəranı yoxsa şəkil idilər. İnanılmaz bu qalınlığında qazmaq var idi. Çox ləzzətli idi, həddindən artıq. Hələ də onun dadı ağzımdadır. Deməli belə, bir dənə də tökün. Qazanın dibinə də yağ tökmüşəm. Qoymuşam isinsin. İndi qoyacağım, sizə göstərəcəm. Bu hazırdır. Qazmağımız da hazırdır. Bunu koyun bir yana. Gördüğünüz kimi bunu götürün buradan. Burada kızlar deməli yağı dağ eləmişəm. Qaynar isti tavadır. Bunu boşaldırıq içərisinə. İş görəndə tələsirəm. Məndən asılı deyil də, yavaş-yavaş iş görməyi sevmirəm. Ona görə də bir iş görəndə mətbəxtdən səslər gəlir. Qoyun bura. Bunu deməli yayıram. Bu yaxşı. Demək, qızlar, qazmağı yaydım qazanın dibinə. İndi bunu qoyacağım qazın üstünə ki, qazmaq özünü tutsun. İstəyirəm yumurtası pişsin ki, bəlkə görüm, əgər pişsə, istəyirəm ona forma verim. Şimdi demək olar ki, hazırdır, bir tək qalıb dəm alsın. Dağ elədim, bunlar da halqa şəklində doğradım. Tökürəm, soğanları qızardıram. Qızılı rəng alana kimi. Demək, qızlar, soğan gördüyünüz kimi qızılı rəng aldı. Yaxşıca qızıl biraz da qarışdırandan sonra üzərinə hardasa yarım çay qaşığından biraz artıq sarı kök tökürəm. İndiki sarı köklər bilirsiniz ki, çox elə də rəng vermir. Sarı kökdən əlavə eləyəndən sonra bir daha qarışdırıram. Yaxşıca. Toyuq da artıq pişib və toyuqları bir-bir düzürəm soğanın üzərinə. Toyuqları soğanın üzərinə düzdükdən sonra qara istiyotunu vururam. Əgər evdə darçın varsa, darçından da əlavə eləyə bilərsiniz üzərinə. Qapağını bağlayıram ki, biraz toyuqlar qızarsın. Yaxşı biraz qızarandan sonra yenə qarışdırıram, yəni toyuqları çevirirəm və çevirəndən sonra bir daha qapağını bağlayıram. Qapağımı açıb, toyuğun bulyondan əlavə edirəm. Haradasa 4-5 xorək qaşığı. Yəni, xorək qaşığının ola bilər ki, haradasa baxacaqsınız da, çox sulu olmamalıdır, çox quru da olmamalıdır. Haradasa mən belə qaşığı ilə 4-5 xorək qaşığı əlavə elədim.
Burada da artıq həm oğlum üçün, həm yoldaşım üçün yemək servis elədim. Görsüz qazmağı da çox gözəl alınıb, pompuş-pompuş, dadı da çox ləzzətlidir. Burada mən videonu tamamlamaq istəyirəm. İnşallah bu videonu sevərək və bəyənərək izləmiş olarsınız. Sağ olun, sağ ola qalın, özünüzə yaxşı baxın. Hələlik!